Dünya Hristiyanları tərəfindən 25 dekabr tarixində qeyd olunan Milad Bayramına sayılı günlər qalıb. Amerika Birləşmiş Ştatları paytaxtı Washington DC-də bayram hazırlıqları görülür. Ancaq əvvəlki illərdən tam fərqli şəkildə. Çünki koronavirus pandemiyası insanların bayram planlarına bir çox məhdudiyyətləri tətbiq etməsinə səbəb olub. Paytaxtda açılan Milad və Yeni İl alışverişi üçün bayram marketinə isə Amerikalılar böyük həvəslə axın edir. Bizim şirkətimiz ticarət üzərində qurulub. Məqsədimiz şəhər mərkəzlərində iş yerlərini inkişaf etdirməkdir. Bu işi 16 ildir həyata keçiririk. Bu il koronavirus pandemiyası səbəbindən böyük tədbirlər həyata keçirtmək mümkün olmadı. Bu məqsədlə bütün qoruyucu tədbirlər fonunda işimizi davam etdiririk. İnsanların yeri daha geniş olsun deyə bu il bütün küçəni götürdük və marketin ətrafını hasara aldıq ki, sadəcə bir giriş olsun. İnsanların hərarəti ölçüləndən sonra daxil olurlar. Həm də hər kəs maska taxdığı üçün təhlükəsizlik baxımından biz də əmin oluruq. Bu market həqiqətən əladır. Mən buradan ətirli çaylardan aldım. COVID-19 səbəbiylə milad planlarımız bir az kiçilib. Ancaq hər il olduğu kimi bu ili də biz 4 nəfər dostumuzla birgə qeyd edəcəyik. And our Christmas plans this year are very small since COVID is preventing us from seeing family. Əslində, bir çox fərq var. Əvvəlki illərdə burada çox alıcı olurdu. İndi virus səbəbindən sıxlıq yaşanmır, ancaq yenə də istədiyimiz kimi alış-veriş etmədik. Washington sakinlərinin əksəriyyəti bayramı evdə yaxınları ilə keçirəcəyini, uzaq dost qohumları isə onlayn yolla təbrik edəcəklərini bildirir. Bu ilki planım ailəmi virusdan qoruyaraq məsafədən milad bayramını qeyd etməkdir. Biz bu il miladı evdə birgə vaxt keçirərək qeyd edəcəyik. Bu ilki planım sadəcə evdə qalmaqdır ki, gələn il bu bayramı birgə keçirə bilək. 2000 yıldır dünyanın dört bir yanındakı Hristiyanlar tarafından 25 Aralık tarihinde kutlanan Christmas yani Noel bayramına 5 günden az bir zaman kaldı. Başkent Washington DC'de Christmas için hazırlanıyor ama bu sefer tabii koronavirüsü kısıtlamaları altında. Ama yine de birçok Christmas ürünleri satan sokak marketlerine Amerikalılar akın etmiş durumda. Özlem Şenşer, Real TV Washington.